Hər vaxtınız xeyir olsun, əziz Kanal 3 izləyiciləri, Kanal 3 efirində xoş gördük sizlər. Açıq söz proqramının bugünkü axşam buraxılışında biz qazilərimizdən danışacağıq. Qazilərimizin yaşadığı problemlərdən. Təbii ki, qazilərimizin əməyini, zəhmətini bizim üçün 44 günlük savaşda, ondan öncəki savaşda baxmayaraq ki, mövcud hakimiyyət dönəmində jurnalistlər çıxdı ki, 92-93-cü ilin qazilərini, əskərlərini, şəhidlərini məğlubiyyət əskərləri adlandırdılar. Amma bizim üçün 80-lərin sonundan bugünə qədər olan qazilərin hamısı vətən oğludur, qəhrəmandır, başımızın tacıdır və şəhidlərimizin qarşısında baş əyirik, bütün qazilərimizə can sağlığı diləyirik. Bugün də proqramımızda Qarabağ qazimiz var. Aydın Şükür bizim canlı bağlantımızdadır. Aydın bəy vaxtilə Qubadlı batalyonunun qurucusu olub və bu gün də öz fəaliyyətini davam etdirir. Bir qazi kimi hər zaman cəmiyyətdə öz sözünü deyir və bu günlər Milli Hərəkətçilər Birliyi Yüksək Məclisinin sədridir. Aydın bəylə həm də bir ictimaiyyətçi kimi danışacağıq bu gün, amma əsas mövzumuz qazilərimizlə bağlıdır. İzləyicilərimizdən çox xahiş edirəm ki, verilişimizi izləyənlərdən çox xahiş edirəm, bəyənsinlər, paylaşsınlar ki, daha geniş auditoriya qazilərimizin səsini çatdıra bilək. Aydın bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, xoş gördük, Rüfət bəy. Təşəkkürlər, Aydın bəy. Hər halda bu sualı özünü soruşmaq belə bizim üçün ağrılıdır. Niyə biz soruşmalıyıq ki, ölkəmizdə qazilərin durumu necədir? Niyə biz soruşmalıyıq ki, qazilərimizin problemi necədir? Bu ölkədə heç olmasa bir 3000 şəhidimiz oldu, ondan öncə də olan qazilərin yarısı dünyasını dəyişiblər, amma hansı qazini soruşursan, bəziləri hakimiyyətin çevrəsində olanlar var, onlar istisnadır. Amma əksəriyyətində problem var, amma sizin dilinizdən bir qazi kimi, bir Qarabağ qazisi kimi dilinizdən qazilərin məsələsini eşitmək bizim üçün çox önəmlidir. Buyurun, efir sizindir. Hoş gördük bütün tamaşaçılarımızı da eyni zamanda bütün qaziləri və şəhid ailələrini buradan salamlayıram. Şəhidlərimizin qarşısında baş əyirəm. Aydın bəy, üzr istəyirəm. Səsiniz biraz zəif gəlir. Bəlkə mikrofonu biraz yaxınlaşdırasınız. İndi gəlirmi? Biraz da yaxınlaşdırsınız. Buyurun. Biraz qazilik və şəhidlik haqqında danışanda səs hündürdən çıxa bilmir. Çünki O məqamın nə olduğunu hələ biz cəmiyyət olaraq demək olar ki, qazilik nədir, şahidlik nədir sualına hələ cavab verə bilməmişik. Qazilik sözünün özündə də bir ikilik yaranıb, belə deyək ki, bir müharibə veteranı deyirlər, bir qazi deyirlər. Qazi dedikdə müharibədə bədən xəsarəti almış, yaralanmış İnsanlarımızı nəzərdə tuturlar. Amma bu doğru yanaşma deyil. Bu başdan deyil ki, qazilik müharibənin iştirakçısıdır. Qazilik çox böyük bir anlamdır. Qazilər millətin azadlığı, vətənin bütövlüyü, dövlətin müstəqilliyi uğrunda özlərini fəda etmiş oğul və qızlarımızdır. Qazilər təsadüfən sağ qalmış, şəhidlik məqamına çatmamış yarım şəhidlikdir demək olar ki. Qazilik bu məqamdır və hər vaxtda bu məqamı qazanmaq üçün apardığı savaşdan geri durmayan vətən övladlarıdır. Qaziliyin demək olar ki, Azərbaycan tarixinin son dönəmində həm dövlət müstəqilliyi, həm də Azərbaycanın ərazi bütövlüyü uğrunda özünü fəda edib savaşa girmiş qazilərimiz var. Məsələn, mən bir şey deyim də, 20 yanvarda Rus tankının qabağına əli yalın çıxmış insanlarımız şəhid oldu. Amma o qazilər, orada qazilər də var ki, o tankdan salamat qutarıblar. Azərbaycanın dövlət müstəqilliyi uğrunda. Qazilik nədir? Qazilik vətənə, dövlətə və millətə olan təcavüzün qarşısına canını fəda edib durmuş duran insanlardır. Qazilik yad, belə deyək ki, müsəlmanca deysək belə çıxsın ki, gavuru öz torpağına buraxmayan, ona sinəsi ilə sipər olan və vətən deyilən namusumuzu öz qanı ilə
koruyacak ve koruyan insanlardır. Bunlar bu gazilik məqamını biraz Azerbaycan'da belə deyək ki, hələ bir hakimiyyətin milli olmadığından və açıq aşkar 5-ci kolon deyilən Azərbaycan dövlətinə xidmətində qazilik məsələsinin yıpranmasına, belə deyək də, sındırılmasına, qazilərin süründürülməsinə xidmət edirlər və bunlar, bu adamların özü əvvəla təmizlənməlidir ölkədən ki, belə desək, o savaşdan sağ qayıdan qazi ölənsə, belə deyək, şəhiddir. Hələk olanlar da şəhiddirlər ki, bu həm qazilərin, həm də şəhid ailələrinin qayğısına qalınsın. İnsanlar getdilər, qoşdular, sinələrini sipər elədilər, dövləti, vətəni, milləti qorudular. Vətən sevgisi olan insanların hər biri o qəzavata qarışıblar, o qəzavatda iştirak ediblər. Sağ qalan qazidir, dünyasını dəyişənlər də şəhid olublar. Təbii ki, torpaq uğrunda savaş aparan da qazi və şəhiddir. Çünki torpaq uca Allahın insana bəxş etdiyi əmanətdir. O torpağa kafirlərin saldırılmasının qarşısını almaq da vətən uğrunda belə desə, döyüş olmaqla bərabər eyni zamanda Allah yolunda döyüşdür. Xalq olmaq, xalqın bir topluma bəxş etdiyi, xaliqin daha doğrusu topluma bəxş etdiyi böyük birlikdir. Vətən, torpaq uca Allahın insana bəxş etdiyi əmanətdir. Dövlət olmaq yaradanın insana nəsib etdiyi böyük zəfərdir. Bu əmanətə sahib duranlar, bu əmanət uğrunda, bu böyük zəfərdə iştirak edənlər, belə deyək ki, bu böyük birliyin qorunması uğrunda canlı fəda edənlər qazilər və şəhidlərdir. Bunun qədrini, qiymətini doğru verilməlidir ki, bu məsələlərimizdə belə deyək, qazilərin həyat tərzinin formalaşmasında, onların qayğısının çəkilməsində də diqqətli olaq və məsələlərimizi problemsiz olaraq yoluna qoya bilək. Yəni, bu hər üç anlayışın millət və vətən və dövlət uca Allahın insanı olan lütfüdür. O da bizim də şükür Allaha millət olaraq varıq, vətən olaraq vətənimiz var, dövlət olaraq dövlətimiz var. Qazi də millətə, dövlətə qarşı olan hər hansı bir təcavüzünün, baskının qarşısını almaq uğrunda özünü fəda edəndir. Bu məsələləri biraz diqqətə ciddi alınmalıdır. O siz dediyiniz bayaq bir məsələ vardı ki, birinci və ikinci Qarabağ savaşının bir bölücülüyü var qazilər arasında. Bu özünü göstərir, açıq-açıq göstərir və o haftada bir adına belə deyək də, jurnalist cəmiyyətə müsbət enerji verər, jurnalist cəmiyyətə o cəmiyyətin birliyi üçün, belə deyək ki, birgəliyi üçün müəyyən mesajlar verər. Nəinki cəmiyyəti parçalayar, bölər və başqa işlər görər. Görsəndiyindən budur ki, o qaziləri birinci və ikinci Qarabağ savaşı. Birinci Qarabağ və ikinci Qarabağ savaşı deyiləsi bir şey yoxdur. Mən onu qəbul eləmirəm. 30 il əvvəl Azərbaycana olan təcavüzün növbətisi başlayıb, yad edirlər tərəfindən, Rus-Erməni Aliyansı tərəfindən. Və biz bu savaşın qarşısında durmuşuq və bu savaşın qarşısında millət olaraq bir təşkilatlanmışıq, savaş aparmışıq, qazi olmuşuq, şəhid olmuşuq. Və bu məsələləri, o cür bölücülüyü qoyanlar bu millətə, bu dövlətə, bu xalqa xidmət edən insanlar deyirlər. Yəni, hər halda, Aydın bəy, o bölücülüyü qoyanların mahiyyəti bəllidir, şübhəsiz ki. Mənim üçün bugün elə deyək son Qarabağ savaşında, son vətən savaşında qazi olanların bugün intihar xəbərləri gəlir. Bugün qazi ailələri küçələrdə, Kanal 3 dünən biz efirə vermişik. Elə işimizə imkan olsa o kadrlarda verərik.
Niye intihar edirlər? Niye etiraz edirlər? Neler baş verir? Biraz etirazlar oldu, sonra bir medallar paylandı. Böyle devlet idare olunur mu geri şeyden? Ben istedim sizden soruşam. Bizim için gazilik birdir. Bir instituttur, bir değerdir. Ama bu hakimiyet niye gazileri bölür? Bu da bir ayrı mövzudur. Ama bugün ya 30 yıl bundan qabaqçı gazi, ya bugün 6 ay bundan qabaqçı gazi intihar edir. Sizce bu intiharın səbəbi nədir? Evet, ben yeri gelmişken bir şey deyim. Sizden koşamamıştan bir 15-20 dakika qabaq bizim Laçında kəşfiyyatı rəisi olmuş şəhid Vaqif Salmanovun oğlu özünü yandırıb. Yani dözümsüzlükten bu şəhid ailəsidir. İndi mənlə əlaqə saxlayırıq. Onlarla mən elə daima yani belə biraz aşkara çıxartmasam da mən bir sıra dostlarımız var ki, onların həmişə qayğılanıram, heç olmasa da bir keflərini xəbər aldım. Neyse biraz danışdıq. Deməli, bütün qolları birinci dərəcəli yanıqdır, yəni yüzü, gözü, bədəni bütün yanıq. İndi mən görüntülü onunla danışırdım. Yəni, belə desək, adamın ürəyinin dərisi soyulur. Yəni, bu tanıdığımdır. Və mənim üçün də şəhid ailəsi və qazilər heç bir fərqi yoxdur. Çünki onlar vətəni, namusumuzu qorumaq üçün canlarını fəda ediblər. Buna ayrı seçkilik qoyanlar bu vətəndən, millətdən, dövlətdən xəbəri olmayan, o ağılda, o təfəkkürdə, o dərrəkədə olmayan insanlar. Onları o, belə deyək də, qazi getdi qardaşım, vətəni qorudu, yəni səni qorudu da. Burada rahat, o kürsülərdə oturan insanların, o insanların o eş-işrətlə, belə deyək ki, həyat sürən övladlarını qorudu. Məsələ odur. Belə deyək ki, düşmən gələndə deməyəcək ki, bu fərq qoymayacaq ki, bu mənim üstümə gəlmişdi və üstümə gəlməmişdi. Yəni, Azərbaycanda o qədər dinc əhali həlak olub ki, bu savaşlar zamanı. Bu məsələdə qazilərin bir çox problemləri var. Bu adam gedib vətəni qoruyub. Vətən uğrunda canını fəda edib. Bu, oradan dönüb gəlib. Bu gəlib, bunun başının üstündə bir rahat damı olmalıdır. Bunun yeyəcək bir çörəyi olmalıdır. Bunun uşağı ilə qayğılana biləcək bir imkanları olmalıdır və bunu dövlət yaratmalıdır, bir mənalı. Ki, səhərsi gündə dövlətin ərazi bütövlüyü və yaxud da dövlət müstəqilliyi təhlükəyə düşəndə insanlar bilsinlər ki, atacağı addımın qarşılığını onun, belə desək, Türkiye, Anadolu Türkçəsində yaxşı bir ifadə edirlər. Onun dövlət babası var, onun arxasında durur və vətəndaşını qoruyub bütün belə deyək, ehtiyaclarını ödüyür və şəhid olanda da onun arxasında qalan ailəsini, uşağını da dövlət baba sahiblənəcək və onları qoruyacaqdır. Amma Azərbaycanda hələ o təfəkkür tərzi formalaşmayıb. Rüfət bəy, bilirsiniz, mən bir şey deyim, da vətəni sevmək onun üzərindəki insanları sevməkdir. Vətəni qorumaq onun üzərindəki insanları qorumaqdır. Bu insanları sevən və qoruyan da o qazilərdir, o şəhidlərdir. Bunlar, bunların məqamı çox ayrı bir məqamdır ki, bunu belə deyək, bunlar öz imanları ilə Allah yolunda, bəyat dediyim kimi, millətin və dövlətin insanlara verdiyi, lütf elədiyi vətən və dövlət məsələsində bu insanlar öndə olublar. Ən təhlükəli xəttə olublar. Və bu təhlükəli xəttə olublar ki, geridə qalanların təhlükəsizliyini təmin eləsinlər. Və bu təhlükəsizliyini təmin edən insanlar bugün onlara problem yaradırlar. Bu artıq milli hakimiyyətin, milli düşüncənin ortada olmamağından xəbər verir. Bu artıq dövlətin milli olmadığından xəbər verir. Yəni, bunu biraz xırda detallarla saysaq, bu belə deyək ki, qutaran bir şey deyil. Hər addımda mənim qazilərin o belə deyək də qazili adı, bunlar veteran qoyublar adı, müharibə veteranları. Əslində bizim qazilərimiz var. Müharibə veteranları veteran bitmiş bir məsələnin sonunda olur. Bizim hələ müharibəmiz bitməyib. Bunun veteranı da ola bilməz. Mən belə deyək ki, yeri gəlmişkən o cümlədən deyim ki, mən o veteranlıq deyilən vəsiqəni
2001-ci ildə veriblər mənə. Yəni, almamışam, veriblər. Arxasınca da getməmişəm. Sadəcə olaraq köhnə bir bizim bu zabitlər hissəsinə baxan bir rəisi gördüm. Dedi, almamışsan, dedim, yox, nəsə, verilişim vaxtım bunu almayayım. Orada da ifadə eləmişəm ki, yəni, bitməyən müharibənin veteranı olun. Veteran bizim ümumiyyətlə dilimizin sözü deyil. Yəni, bizim bizdə yad bir sözdür. Amma veteranlıq da, müxtəlif veteranlıq var da, belə deyək ki, elm sahəsində də veteranlıq var, əmək sahəsində də bir veteranlıq var, bitkinlik var. Amma müharibənin veteranı, hələ müharibə bitməyib. Amma 30 ilin üzərində o qəzavətin, o müharibənin iştirakçılarının hamısı qazidir. O silahı əlinə alıb düşmən üzərinə gedənlərin hamısı qazidir. Burada bir anlayışı yanlış qoyurlar ortaya, yaralanmışlara qazi deyirlər. Xeyr, yaralanmışlar bu müharibə əlili statusu var da ortada. Bu müharibə əlilidirsə, belə desək, avtomatik olaraq bu qazidir. Amma müharibədə döyüşənin özü də özü qazidir. Təbii ki, bu qazilik məsələsini də aralı müharibədə iştirak edən hər kəsi qazi adlandırır. Hər kəs qazi. Hə udursa, hə zəfər çalsa, eləmi? Uduzmaq yoxdur axı. Mən bir şey deyim. Yeri gəlmişdən bir şey deyim. İki ailə baş, bu 30 ildə iki ailə baş komandanı olub ki, Azərbaycanda. Əbülfəz Elçibəy, bir də İlham Əliyev. İkisi də döyüş prosesində ailə baş komandanlıq eləyiblər. Doğru mu? Bəli. Döyüşdə dayanandan sonra o aradakı 4 iyun belə deyək ki, Rus gəldi, qatdı, qarışdı və 6 rayonu işğal elədi. 6 rayona qədər Əbülfəz Elçibəy hansı torpağı vermişdi heç birini? Bir dənə Kəlbəcər məsələsi də yenə də Azərbaycanın müstəqilliyinə bir təcavüzüdür. Amma bir şey deyil. Bu, hər iki ailə başkomandanın özü belə qazidir. Ailə başkomandanda o döyüşdə iştirak eləyir və bu da qazidir. İlham Əliyevin qazi yoldaşlarına, bu 30 illik qazi yoldaşlarına olan hörmətsizlik İlham Əliyevin olan hörmətsizlikdir. Baş qazi odur. Ailə başkomandandır. Bu məsələdə İlham Əliyevin şəraiti, ev şəraiti, nə bilim, həyat şəraiti, maddi baxımdan deyirəm, necədirsə o qazinin də maddi baxımdan, rahatlıq baxımından yəqin ki, qazilərimizin hamısı öz canını fəda eləyibsə, bu dünya malına çox bağlı adamlar deyirlər bunlar. Bunlar sadəcə olaraq bir rahat həyat övladın böyütsün, bir ailəsin qorusun, bir oxutsun, başa çatdırsın, başına yağış yağmasın deyə bir damı olsun deyə düşünürlər. Bunlar böyük bir problemlər tələb eləmirlər. Başqa dövlətlərdə məndə biraz o başqa cür çıxmasın. Başqa dövlətlərdə müharibə. Türkiyədə qazinin qiyməti bu deyil. Türkiyədə Çanakkala qazisi, Çanakkaladan qalmış bir qazimiz var idi. Xatırlayırıq hamımız. Unutdum adını bir. Onu əl üstə gəzdirirdilər. Bugün Çanakkalada olan qazilər, şəhidlərin hələ də belə deyək ki, xətri hörməti göylərdədir, Türkiyə başı üzərindədir. Yəni, biraz o fərqimiz oradadır. Mən yenə də qayıdıram o məsələyə ki, bu müharibənin ən birinci qazilərindən biri də elə İlham Əliyevdir. İlham Əliyevin döyüş yoldaşlarıdır bu qazilər. 30 illik, bu da gəlib sonradan qarışıb müharibəyə. 2003-dən indiyə kimi bu müharibəyə qatışmamışdı, müharibə yox idi. İndi döyüş oldu, bu da qatışdı o müharibəyə, bu da artıq qəzavət elədi. Bu da artıq qazidir. Və bunun qazi yoldaşına, bunun səngər yoldaşına qarşı hər hansı bir haqsızlığı edən məmur İlham Əliyevin özünə qarşı haqsızlıq edir, hörmətsizlik edir, saygısızlık edir. Bu məsələnin ölçüsü, bitisi budur. Niyə bu məsələləri ayrılır? Ona görə ki, bu idarə etmə formasında, bu zehniyyətin özündə insanlara bir müştəri kimi baxırlar qapıdan girən insanları. İstər qazi olsun, istər şəhid ailəsi olsun, istər həkimin xəstəsi olsun, nə bilim, müəllimin şagirdi olsun. Belə desək, bir kliyent kimi baxırlar, yem yeri kimi baxırlar ki, görün bundan nə alacaq. Sistemin özü budur, bu zehniyyətin özü odur. Oradan doğru gəlir məsələlər. O bilmir qazilik anlamının məqamı nədir. Qazilik məqamını bilən olsa onun qabağında baş əyər, ayağa durar, qarşısına yürüyər. Hətta mən hesab eləmirəm ki, bizim qazilərimiz təvəzzükardır, utandığından çölə bayra çıxmırlar.
Getmeyin, istemeyin. Gedir qul bazarında durur, demir mən qaziyam. Utanır, qaziliyim deməyə utanır ki, yəni qazi qul bazarında dayanmaz. Oradan onu qoruyur. Öz qazilik adını belə qoruyaraq həyatda yaşayır. Bu insanları mən tanıyıram. Mən bir məsəl deyim sizə. Mən bu bir əskərimiz olub mənlə, şəxsən özümlə Şuşada, Laçında, Qubatlıda, Zəngilanda, hətta Cəbrayildə o Məngələn ata Qazar yüksəkliyində iştirak etmiş adamdır. Gətirib sənədlərin ki, mənə metranlıq vermirlər. İki gün əvvəl olur. Baxıram ki, yazır ki, belə deyək, hərbi hissələrdə filan əmrlə olub. Amma bunun tərxis olunmağı barəsində hərbi biletdə möhür yoxdur. Əgər bu Fərraridsə, Müdafiə Nazirliyi 93-dən üzüb əri indi bir məsələ qaldırmalı idi. Bunu hərbi prokurorluğa verməli idi, nə etməli idi. Axırda nə yazır? Ki, buna müharibə veteranı adı vermək məqsədə uyğun deyil. Məqsəd nədir ki, ona uyğun deyil? Bən. Aydın bəy, elə sözlərinizin qüvvəti olaraq bir neçə həftə öncə bizim əməkdaşlar Qarabağ qazisi ilə müsahibə aparmışdılar. Mən əgər rejissorumuzdan çox xahiş edirəm, əgər həmin müsahibə o Qarabağ qazisinin ürək yandıran sözlərini yaymaq imkanımız varsa, elə Aydın bəylə bərabər biz onu izləyək. Gerçəkdən biz indi Azərbaycanın Ali Baş Komandan deyirsiniz. Ali Baş Komandan bugün ən çox zəfərlə bağlı, yəni 44 günlük zəfərlə bağlı mesajlar verir cəmiyyətə. Əgər o zəfərin qazinin çiynində, şəhidin çiynində qazanmışsınızsa, niyə bizim qazilərimiz bu şəraitdə yaşamalıdır? Mən istəyərdim izləyicilərimizlə bərabər bir də həmin qazinin o sözlərini eşidək. Çünki həmin sözlərlə sizin dediklərinizin arasında olduqca oxşar məqamlar, paralellər var. Bir də siz 25 il, 30 il bundan qabağın qazisiniz, o yeni qazidir. Gəlin bir nəsillərin müqayisəsini aparaq. Nəsillər eyni sözü deyir, təəssüflər olsun ki, problemlər də eynidir. Buyurun, izləyək onu. Mən əsgərliyim Ağdamda, Göranboyda, insanlar hissədə olub. Aprel döyüşlərində iştirak eləmişəm, aprel döyüşlərində düşmüşəm. Aprel döyüşlərində görə də bir ay gec təxris olmuşam. Qaziliyiniz aprel döyüşlərindədir, yox son Qarabağ döyüşlərindədir? Xeyr, qaziliyim aprel döyüşlərində olmuyor. Mən özümü belə baxanda qazi kimi adlandırmıram. Necə adlandırmıram? Yəni, dövlətin qazisi kimi adlandırıram, xalqın qazisi kimi adlandırıram. Çünki cəmaat artıq bilirsiniz necə baxır qaziyə. Gərək gözü vitrəsən, əli və ayağı vitrəsən ki, qazi olasan. Amma qaziliyi o demək deyil. Mən döyüşlərdə az çox nə köməliyim dəyibsə, ki bu millətə köməliyim dəyibsə, bu mənim üçün şərəfdir. Dəyibsə də, yəni, mən o döyüşlərdə, yəni, qayıtdım evə, şükür Allah ölmədim, qayıtdım, sağlamlığımı itirdim. Sağlamlığımı itirmişəm, yəni, bel fəqərəmdə mənim problemim var. İndi hərə bir sözdür, yırtıq deyir, nə deyir, mən başım çıxmır bu deyil. Mən bilirəm ki, bel fəqərəmdə problem var, ağrıyıram, çox ayaq üstə qalanmıram. İtirmişəm sağlamlığımı. Gəldim, 31-i təxris oldum döyüşlərdən, dekabrın 31-i təxris oldum. Sentyabrın 21-dən gedmişəm. Tovuz döyüşlərindən cəmat mitingə çıxmışdı onda, Milli Məclisə girəndə mən bu oğlan gedmişdim Tovuzdakı hərbi hissəyə ki, məni götürün döyüşə. Cəmat mitingdə onda mən döyüşə gedmişdim ki, mən yalvarırdım ki, MB-imdə ki, məni döyüşə götürün. Göndərdilər ki, biz alınmır, get Vayankamada. Getdim Vayankamada, könüllü yazıldım. Sentyabr aylarında yığdılar, tarix yadımdan çıxıb. Yığdılar, qarışçı bir dəfə yığdılar, iki dəfə yığdılar, ayın 20-si axşam yığdılar ki, qardaş, gəl döyüşə gedirsən. Belə də dedilər. Mən də dedim, adandan başla, sevinə-sevinə, deyib gülə-gülə. 21-i orduya qatıldım. Poligonlar bir zər bir həftə keçdilər, məhk keçdilər. Allah aşkına, onda mərmi verdi, 7-sini vurdum mən, 200 metrdən. 7-sini vurdum. Poligonlar bitdi, bizi döyüşə apardılar. Hamımız, bütün döyüş yoldaşlarım, Allah hamı olsun, sevinə-sevinə, deyib. İkinci kurs. Mən artıq, bilirsiniz, icra sonra qaziləri yığdı görüşə, dəvət görüşləm, qazilərlə maraqlandılar, sağ olsun. Yəni, deyəsən, icranın rəhbərinin adı Abidin müəllimdir. Hə. O sağ olsun, köməkli göstərdi, maddi, mənəvi
qazilərə, şəhid ailələrinə, övladlarına orada konferans oldu. Onlara yardım elədilər biz qarşı. Sağ olsunlar, elədilər. Əllərindən gələni icra elədi. Minnətdaram. Artıq mən bu müalicəm sağalmır. Birinci kurs, ikinci kurs, üçüncü kurs elə deyil, sağalmır da. Əməliyyat olunmalısın. Bəli, əməliyyat olunmayam. Sağalmır. Utanıram mən icraya gedim qapısını döyəm. Nə qədər döyərlər? Niyə mən qaziyam? Mən Azərbaycan Respublikasının veteranıyam, döyüşçüsüyəm. Mən gedib kimisə qapısını döyməyə deyiləm ki, ay filan kəs, ay məmur, ay dövlət başçısı, dövlət məmuru filan kəsi. Mənim vəziyyətim belədir. Gəl cinə mənə yardım elə. Qardaş, mən uzanmışam burada, xəstəyəm. 2-3 saatdan çox gəzəmirəm, ağrıyıram, ağrım tutur. Bugün də halınız pisdir. Bugün də halım, bugündən də yəni gəlib çatacam ora. Ha, heç kim qapısını döyməyə deyiləm, onlar gəlməlidirlər, döyməlidirlər. Necə ki, vankomatlar bizi döyüşə bir-bir yığdılar. 28 min səfərbərlik yığıldı döyüşə. Döyüş gedir. 44 gün müharibədə 28 min Azərbaycan oğlu yığıldı. Neçəsi də şəhiddir, qazidir, itkindir. 28 mini yığan dövlət 44 gün döyüş üçün. Yaralan tutaq ki 10 mindirsə. Yəni 28 min hara? Yaralı olan hara? Say baxın mən deyirəm. Onlar gəlməlidir dövlət məmurlarımız. Bizim qapıda hər cür yardımı göstərməlidir. Maddi məmənəvi. Mən 3 ay ərzində bir dənə atam var, qoca atam var. Mən atamın əlinə baxıram. 2-ci kurs, 3-cü kurs atamın cibi ilə müalicə alıram. Çatdıramıram. Baxın, oradadır reseptlər hamısı. 2 dənə resepti ala bilmirəm. İmkansız. Mən nə qədər xalama, bibimə, əmimə, dostuma, qardaşıma deyim borc ver. Adam utanır. Mən qaziyəm, mən Qarabağ döyüşçüyəm. Mən özümü dik tutmalıyam. Kiməsə ağız açmalı deyiləm. Mənim bir lori dinləndisə, mənim bir mastım var. Hörmətim var. Qarabağ döyüşçüyəm. Kiməsə mən ağız açmalı deyiləm, kimdənsə kömək istəməli deyiləm. Amma məni o həddə çatdırıblar. Yəni mən iyrənirəm yaşamaq, yaşamaq Allah haqqı, and olsun bizi yaradan Allaha deyirəm. And olsun namusuma, şərəfimə, kitabıma, Quranıma, Allahıma. Mən yaşamaq sizi həvəsində deyiləm. Yəni yetərə bezmişəm. Canım ağrı, can ağrımaq pis idi. Baxın, xalq sizi, Azərbaycan xalqı sizi əsasən tanıdı 19-da baş verən miting. Bəli, 19-da... Nə qədər eləniz sizi oraya çıxdınız? Bəli, 19-da mən miting niyyətindən çıxmamışdım. Zaten de bilirdim ki 19'u da ben sosyal şəbəkələrdə görmüştüm ki mitingdir. Mənə baxmırdılar. Yaxınlaşırdım, yığıram şeyə Müdafiə Nazirliyinə. Atır sosial nəbli müdafiə fondunun üstünə. Ora gəlsən o atır vankomat üstünə. Vankomat gəlir hərə bir-birin üstünə atır. Oyun oynayırlar. İyrəndirdilər adamı şu qaziliyindən. Qazili qoydum qurağa. Veteranlığından, döyüşçülüyündən iyrəndirdilər. Dedim çıxdım, gəldim, dedim qoy batım elə öz bataqlığımda. Amma elə deyil, canım ağrıyır. 19-u o niyyətdən çıxdım. Mitingə çıxmadım mən. Miting niyyətdən çıxmadım. Zaten bilirdim adam az olacaq. Çıxdım, formamı, döyüş formamı geyindim. Bildim ki, döyüş formamı geyinsəm, sıraz yaxınlaşacaqlar mənə. Ki, qardaş nə məsələdir, nə problemimiz var. Bəli, bəli, iki kəlmə sözümü deyim deyə. Çıxdım, dedim, Ali Başkomandan, Prezident döyüşdən sonra çıxış elədi ki, Qarabağ döyüşçülərinə, Qarabağ veteranlarına, qazilərə xüsusi hörmət göstərilsin, haqları tapdalanmasın. Özel və bəli, hörmətli Aydın bəy. Mənə nəyi xatırlatdı? Eyni zehniyyətin eyni münasibəti. Xatırımızdə isə 90-cı illərdə də hətta 93-94-cü ildə, 95-ci ildə qazilər ki, artıq dəyəki Qarabağdan belə dəyətə atəşkəs oldu, müharibə bitdi, qayıtdılar, gəldilər. Həmin cavablar indi də verilir. Mənim üçün döyüşməmsən ki. Həmin münasibət eyni münasibətdir. Eyni zehniyyətin idarə etmə forması varsa, eyni də münasibət olacaq. Bu zehniyyət dəyişməlidir, bu təfəkkür tərzi dəyişməlidir. Təkcə qazilərə, şəhid ailələrinə yox, insana, insanlığa təfəkkür tərzi dəyişməlidir. Bu dövlətin idarəçiliyində təfəkkür dəyişməlidir. Bunların hamısı mən o çox belə desək həqiqətən ağırdır bu cür gənclərimizi, qazilərimizi bu cür dinləmək belə özü belə ağırdır. Çox ağırdır həm də. Nədir problemimiz? Mən bir şey deyim. Bax işığı qazı adi bir şey deyim də bir fərq qoyun da bu insanlar. Bunlar axı fərqlidirlər. Bunlar insan üçün həyatda ən şirin şey olan canını digərləri yaşasın deyə qurban edir, fəda verir. Elədir də qardaş. Buna sən niyə bu vəziyyətə qoyursan? Mən bu heç bir qazilər təşkilatının üzvü deyiləm.
Dostlarımla da söhbət eləyəndə elə dostcasına demişəm ki, valla mən bu təşkilatların olmasını istəmirəm. Niyə? Çünki qazilərə və şəhid ailələrinin təşkilatı yox, onun dövlət qurumları olmalıdır ki, dövlət qurumları onların daimi nəzarətdə saxlasın, daimi qayğıları ilə məşğul olsun və daimi onların lazım olan ehtiyaclarını təmin eləsin. Bunu dövlətin birbaşa strukturu olmalıdır ki, bunun üzərində işləməlidir. Qazi niyə təşkilat yaradıb, gedib dövlətin qapısını? Düz deyil. Bu niyə gedib kiminsə, hansısa rüşvətxor məmurun qapısını döyməlidir ki, mənim vəziyyətim belədir. Niyə, qardaşım? Axı bu sənin, bu sənin və sənin ailəni qorudur. Bu sənin və sənin yaşadığın vətəni torpağı qoruyur. Sənin o bəhrələndiyin, o eş-işrətlə yaşadığın və üzərində gəzdiyin torpağı müdafiə edir. Bu məsələ, bu cür hallar bir deyil, iki deyil, üç deyil. Bizim belə deyək də, müharibə dönəmindədirsa, bu qüvvələrin mən demək istəyirəm məsələlərin. Yəni, müharibə dönəmində yadınızdadırsa, Qaradağ rayonunda gətirdilər şəhidləri yolun kənarında dəfn elədilər. Heç kimdə cəzalanmadı o yeri göstərənlərdən. Xatırınızdadır o məsələ. Su basmışdı şəhidlərin məzarlarına. Sonra etirazlar böyüyəndən sonra yerlərini dəyişdilər. Yerlərini dəyişdilər. Niyə belə eləyirlər? Onlar onu orada göstəriş verib, onun orada bu dəfn edənləri niyə cəzalandırmırlar? Bu vətənə xəyanət bərabərində olan əməldir. Şəhid ailəsinin məmur qapısında, dövlət qurumunun binalarında nə işi var? Bu qaziləri mənəvi cəhətdən niyə sındırırsınız, niyə süründürürsünüz insanları? Niyə bunların suğortasını neçə illərdə verirsiniz? Vermirsiniz. Böyük bir məbləğ də deyil. Niyə vermirlər? Niyə gözdən salırsınız qaziləri? Bunlar hamısı məqsəd yerinin yönlü məsələlərdir. Nədir o? Məqsəd nədir, hörmətli Aydın bəy? Qazilərə qarşı münasibətdə hədəf nədir? Azərbaycanda qazilik məktəbi məhv olsun. Nə deməkdir bu? Mən bir şey deyim də, bəy. Bu məqsəd yönlü dedikdə bəli, bu açıqlanmalıdır ki, nədir məqsəd yönlü? Təbii ki, bu dövlətin müstəqil olmağını, bu deyək ki, bu millətin azad yaşamağını, bu millətin rifah içində olmağını istəməyən xarici güclər var. Konkret olaraq 5-ci kolonun əməlidir. 5-ci kolon bu milləti daxildən və yıpratmaq istəyir. Həm mənəvi cəhətdən yıpratmaq istəyir, həm məddi cəhətdən yıpratmaq istəyir. O işi görür. Bu da ortaya çıxan bu hadisələrin hamısı da onların əməllərinin nəticəsidir. Onların apardığı işin göstəricisidir. Ki, bayaq dediyimiz suallar niyə ortaya çıxmalıdır ki? Qazi niyə gedib dövlət binasına girməlidir ümumiyyətlə? Bayaq düz deyir, deyir, mən niyə getməliyim? Bu gedir, insanın ən şirin həyatda bir varlığı var, o da onun canıdır da. Ən böyük neyməti, o ən şirin neyməti onun canıdır. Bu canını gedib sənin yolunda qurban verir. Bu dövlətin, bu millətin, bu torpağın uğrunda gedir, qazi olur, ya şəhid olur. Bu şəhidlərimiz, Allah rəhmət eləsin, bu qazilərimiz də hər biri hər anda şəhid ola bilərdir. Mən bir dəfə bu sözü bir dəfə demişəm, bir dəfə bir əsəbləşdim, müharibədən qabağıdır. Biz əzizimiz dedi ki, ona çox fikir verməyin, şəhid ola bilməyib, yandığından bilmir neyləsin. Yəni, o məsələnin anlamını bunlar anlamırlar. Orada bu məsələni anlayanlar, bununla dövlətin özünün qurumları ilə məşğul olmalıdır. Qazi təşkilatları, şəhid ailələri, cəmiyyətləri yox, qeyri-hükumət təşkilatları yox. Rəsmi dövlət qurumları nəzarətə almalıdır və bunlarla məşğul olmalıdır. Mən bu yaxınlarda yazılar oxuyurdum belə. Deməli, 12-ci ilə 13-cü ilin statistikasına baxmışam. Deməli, 12-ci ildən 13-cü ilə qədər belə deyək də, birinci Qarabağ deyirlər. Ona əslində deyir ki, 91-94-cü illə, 91 yox, belə. Lav 88-94-cü illərdə iştirak eləmiş. İndi rəsmi dövlət qurumu ordunun sıralarında olmuş bir başqa məsələdir. Orada deməli bir çox rəqəmlər səslənir.
Arada bir dediler 92 mindi qazilərin sayı. Sonra dediler yox 60 mindi 12-ci ildə dediler. Sonra dediler demelim biraz da azalıb olub 30 min. Bunun hamısı doğru rəqəmlərdir. Bunlar dünyasını dəyişə-dəyişə gedirlər. Mən 12-ci ilə 13-cü ilin fərqinə baxdım. 1000 nəfərdən artıq azalma var. Qazilərin o əvvəlki 94-də qədər müharibədə iştirak eləmiş qazilərin siyasında. Onların o sayında. İndi də gələr 13-cü ilə indi keçib 8 il keçib. İndi də ilə 1000 nəfərdən saysaq gəlib elə düşür 30-35 minə, 40 minə düşür də. Elə bu belədir də. Doğru. Bu məsələləri dövlət nəzarət eləməlidir. Dövlət idarə qurumlar bu məsələlərlə məşğul olmalıdır. Konkret dövlət qurumları. Bu göstərir. Bizim əməkdaşlarımız elə qazilər niyə intihar edir adı altında bir sorğu keçiriblər. Gəlin birlikdə o sorğunu izləyək sizlə. Görə bir şeydən insanlar nə düşünür? İndi siz qazisiz, siz hər halda qaziliyin mahiyyətini bilirsiniz. Görə insanlarımızın bu məsələyə münasibəti nədir? Mən dəyərli Emin bəydən çox xahiş edirəm ki, o sorğunu izləyicilərimizə təqdim edək. Dünən izləyicilərimiz izləyiblər onu, bir də açıq sözlə izləsinlər. Bütün işlər hamısı məmurların əlindədir. Çünki səlahiyyətlər ona verilib. O qazilərə baxmalıdır, o kətdədir, o böyüyüb, onu yetişdirib. Deputat səni vermişəm səhəkər, sən mütləq baxmalısan mənə. Əgər məni yetişdirməyəcəksən, mən hər dəfə bunun yuxarı təşkilatlərə niyə müraciət eləməliyəm ki? Deməli, məmurlarda böyük səhvlər var. Son zamanlar sosial şəbəkələrdə Qarabağ qazilərinin artan intihar xəbərləri və maddi problemləri ilə bağlı çıxışları ilə qarşılaşırıq. Məhz bu mövzuda Bakı şəhər əhalisi arasında sorğu keçirdik. Görəsən bütün bunlara səbəb olan nədir? Qazilər nədən narazıdır? Nəyə görə intihar edir? Və ya bunun qarşısının alınması üçün dövlət tərəfindən hansı tədbirlər görünməlidir? Bu və ya bu kimi sualların cavablarını daha ətraflı vətəndaşların dilindən eşitdik. Yönəlik yoxdur, yox. Devlət demək olar ki, devlət qayğısı baxın. Onlara yaxşı baxsalar, onlar elə olmaz. Devlət qayğı göstərir, başda oturan o devlətimiz qayğı göstərir. O qalanlar ki var ha, o doktorlar zaten. Nəsə, onlar özləri özlərinə qəsd edirlər onlar. Gedir ki, məsələn, banisiyyədəki malcı alınma, yaxşı baxmırlar. Mənim bir dostum var, məsələn, şeydəndir, Səliyandandır. Ayağında 6-7 dənə askol var. Papalinə gedib, deyib gözləyəsən. Ona görə də onlar qalıb belə. Valla bizim bu prezident yaxşı prezidentdir. Allah onun canı sağ eləsin. Beyirvan xanımla bir yerdə. Buna görə ki, Qarabağ məsələsini aldı. Mən orada Dağıstanda idi. Hər halda hər şey yaxşı olacaq. Mən hələ başa düşürəm. Hər şey yaxşı olacaq. Yavaş-yavaş olan şey. Birdən bir oldu mu? Məncə onlara tibbi yardım göstərilməlidir yetərincə. Tibbi yardım göstərilsə, haradasa onlar sağlamlığını təmin eləsələr, onlarda o cür psixoloji problemlər olmaz. İslam dövlətində yaşayırıq, günahdır. Nə bilim, evə çox da doğrusu sosial şəbəkələrdə az oluram. Böyle ay müddətiniz üçün qazi, ikinci Qarabağ döyüşün qazilərini intihar edib. Yəni, valla gözlə görmədiyim şeyə mən inana bilmirəm. Mənə elə gəlir ki, görsədir, lazım olan qədər. O zaman lazımı qədər diqqət qayğı göstərsin, niyə o qaziləri intihar etdi və yaxud da ki, necə digərlərində sosial problemlər var? O şey deyə bilmərəm. Bir qismi intihar etdi və bir digərlərdə sosial problemlərinə görə sosial şəbəkələrdə videoları yayılır. Nə düşünürsünüz, dövlət qazilərə dair lazımı tədbirlər görübmü? Ümumiyyətlə, dövlət hansı addımlar atmalıdır ki, qazilər narazı olmasın və etirazlarını bildirməsinlər? Əgər onların zəhməti, işi böyükdürsə, həmişə göz qabağında olmalıdır. Söhbət adi qazidən getmir. Əgər vətən uğrunda, el uğrunda çalışırsa, vuruşursa, o həmişə öndə olmalıdır. İstər onun yaşayışı, istər onun dolanışı, istər onun gələcəyi, istər onun hər şey. Bu dəqiqə, açıqı deyək, bizdə həm pandemiya dövrü var, özünüz bilirsiniz, həm də ki, bu vətən müharibəsi. Yəni, hökumət, hamısı hökumətin boynuna da atmaq olmaz. Niyə? Hökumətin əsas qaldıran, vətəndaşın işini görən onun işçiləridir. Yapışmayak prezidentdən, yapışmayak filan gəsdən. Məmurlar, Qənirə Paşayev çox gözəl çıxış edib. Bütün işlər hamısı məmurların əlindədir. Çünki səlahiyyətlər ona verilib.
O qazilərə baxmalıdır. O kətdədir. O böyüyü. Onu yetişdirib. Deputat səni vermişəm sənə gəl. Sən mütləq baxmalısan mənə. Əgər məni eşitməyəcəksən, mən hər dəfə bunun yuxarı təşkilatlara niyə müraciət eləməliyəm ki? Deməli, məmurlarda böyük səhvlər var. Vəzifədən dəri başdan keçirlər. Elə oturan kimi olsa. Mələ yaşa özünün psixoloji durumu nasıldır? Dövlət, hökumət nə lazım deyilir onlara? Onlara səbəb, yəqin ki, onları nəsə qani eləmir də. Onu mən deyə bilmərəm, ancaq ki, o devlət siyasətidir, onu mən deyə bilmərəm, ancaq ki, onların öz nəsli işidir. Sənə mənim yolumda... Davamını Aydın Bey ilə davam edək. Aydın Bey, diqqət edirsiniz. Siz necə düşünürsünüz? İzləyicilərimizin o sorğuda iştirak edənlərin fikirləri ilə sizin münasibətinizi bilmək istəyirəm. Diqqət edirsinizsə, qazi dedikdə hamısı yaralanmış insanları. Həkim yəni o yaralanlara qazi deyirlər. Kim yaralanırsa ona qazi deyirlər. Xeyr, elə deyil. O müharibədə yaralanmış qazidir. Müharibə əhlilidir. Bu bir məsələdir. Amma qazilik yaralananlara aid deyil təkcə. Müharibədə olana aiddir. Yaralanırsa bir başqa statuslardır. O xəsarət alıbsa, bədən orqanlarını itiribsə, bunlar başqa bir statuslardır. O qazilik deyirlər, o biraz qatıb qarışdırırlar məsələni. O dəqiqə o məsələləri. Qazilərin intiharı məsələsi süründürməsilikdən başlayır. Niyə? Çünki bunlarla məşğul olan konkret qurum yoxdur. İcra hakimiyyəti niyə qazilərinə məşğul olmalıdır? Nə bilim, JEK müdürü niyə məşğul olmalıdır? Bunlar məşğul olmalıdır. Dövlətin bir qurumu olmalıdır. O qurumun hər yerdə də nümayəndəsi olmalıdır. Qazilərə, şəhid ailələrinə aid olan dövlət qurumunu. Tutaq ki, Tarif Şurası qazın qiymətini, işıqın qiymətini qaldırır, eləmi? Bunu eləyib, belə deyək də, rəmzi olaraq deyək, 10 qəpik eləyib. Desinlər ki, qazilərə vətən müharibəsi əlillərinə 5 qəpikdir. Hamısını güzəşdir, amma biraz güzəşdir. Onunla, burada 10.000, 15.000, belə deyək ki, 93-dən bəri statistika ilə haradasa bizim 88-dən bəri hərbi və digər belə insanların şəhid olması haradasa bir 15 min zad üzərindədir. Olsun belə 15-20 min arası olar. Yəni, biraz itkin düşən var, müəyyən yoxdur, əsir düşən var, hələ ki, onlardan da xəbər yoxdur. Bu 20 min adamı şəhid ailəsinə aid olan deyirəm. Nə var bunu? 10 milyon nüfuzu olan, nefti, qazı olan bir dövlətə nə var bunu? Sakitcə qayğılanmaq onlarla, sakitcə onların balaları ilə qayğılanmaq, təhsili ilə qayğılanmaq, həyat tərzi ilə, maddi vəziyyəti ilə qayğılanmaq, yaşayış tərzi ilə, yaşayış səviyyəsi ilə maraqlanmaq. Nə çətin şeydir ki? O intiharların hamısı o süründürməçilikdəndir. Mən bilmərəm, get filan yerə. Mənim işimdə get filan yerə. Hesabınızı aparan ki, suğortu ilə bağlı mən bir çox hətta televiziyada verdilər. Ölkə televiziyalarının arasındasa baxmışam. Demək, məhkəmə qərar verir ki, buna suğorta verilməlidir. Bu məhkəməyə qədər gedib çıxan bir məsələ. Məhkəmə ona qərar verirsə, bu birisə ona vermirsə məsələni, deməli, bu birisə cəzalanmalıdır da. Heç bir cəza tədbiri yoxdur. O cəzasızlıq məsələsidir bu məsələləri ortaya qoyur. Eyni şeydə bu, yenə də deyirəm, həmin zeyniyyətdir ki, 90-cı illərdə də deyirdi, mənim üçün döyüşməm sən, mən bilmərəm, get filan yerə, biri deyirdi, get vəhmən yerə, mənim ora-bura süründürmüsəliyinə, həmin şey 2-ci Qarabağ savaşında da baş verir. Bugünkü həmin qazinin, qazi yoldaşı olan aili baş komandanın idarəçiliyinin altında baş verir. Və bu hörmətsizlik və saygısızlıq aili baş komandanadır. Ona qarşı törədilir. Biz konkret dövlət idarəsi olmalıdır və hər qapını özü döyməlidir. Ay qazi, yaralısan, müalicən nədir? Belə deyək ki, müəyyən, deyək ki, kontuz yolmuşsan, bunun bir müalicəsi var, nə bilim, ayağı yoxdur, bir protez ehtiyacı var, gözü yoxdur, bir başqa ehtiyacı var. Bu məsələlər belədir ki, gəlib özü maraqlanmalıdır ki, səhhətin nə yerdədir,
səhhətinin dərəcəsini ölçməlidir. Özü olanın o çatışmayanın düzəltməlidir. Nə bilim imkanı qədər hər kəsin əgər belə desək la belə iş adamlarının özü qarışmalıdır bu işə. Amma dövlətin ayrıcə bir qurumu olmalıdır. Bu qazilərin intihar səbəbi eşitmirlər onları. Sındırırlar, süründürürlər. Mənəvi cəhətdən sındırırlar insanları. Bayaq ki, o çıxış eləyən bu gənc qazimiz nə dedi? Dedi, mən niyə gedib ki, mən canımı vermişəm, qurban vermişəm, mən niyə gedib kimisə qapısında durmalıyam? Doğru deyil, haqlıdır. Cəmiyyətimizin özündə də bu ictimai qınaq məsələ biraz zəifdir. Əslində, qaziliyin məqamına açıq aşkar, onu sevə-sevə bağrına basmalıdır insanlar bunları. Çünki bunların həyatının yaxşı olsun deyə bu getdi canını qurban vermək. Bu ciddi məsələdir. Bu məsələ nə bilim kimlərinsə belə deyək ki özünün əhval ruhiyyəsinə görə belə deyək ki özünün yanaşmasına görə olmalıdır. Deyil, buna dövlət yanaşması olmalıdır. Bu məsələdə dövlət nəzarəti olmalıdır. Bu məsələnin dövlət idarəçiliyinə verilməlidir. Qazilərin və şəhid ailələrinin belə deyək ki həyat və yaşayışının təmin olunması, onların qayğıları ilə məşğul olunması. Yoxsa qapılarda qalanda özünü intihar eləyəcək də. Gedir özündən mənəvi cəhətdən kasıb bir adamın qapısını döyür. O da deyir ki, mənim üçün getməmişdin kimi var deyir. Bunun da cəzası yoxdur ki, sən qaziyə sən kimsən bu sözü deyirsən. O gəlir şikayət eləyir, heç kim baxmır. Niyə baxmır? Çünki o da obrisinin elə o səngər, belə dırna arası desək, səngər yoldaşıdır. Rüşvət səngərində, korrupsiya səngərində bir yerdədirlər. Onlar da oranın işinə. Mən düşünürəm ki, bu kifayət qədər ciddi mövzudur və bu proses getdikcə daha da sərt xarakter alır cəmiyyətimizdə və buna bir dur demək lazımdır. İzləyicilərimiz də, elə müəyyən mənada siz də bu məsələdə ayrı-ayrı məmurları günahlandırırsınız. Bəlkə dövlətin özünün bununla bağlı konkret, lap belə prezident səviyyəsində bir addım atması lazımdır. Bəlkə prezident, mən belə işimizin əvvəlində də dedim, deyir ki, biz savaşda qalib gəlmişik. Bugün prezidentin açıq etiraf edək ki, sentyabrla noyabr ayındakı reytingi eyni deyil. Bugün də o reytingi davamını izləyir. Hə, çox gözəl, bizim də istədiyimiz nə idi zaten? Amma belə geçsə sizcə bu proses nəyə doğru gedir? Mən sonda istəyirəm ki, qarşıdakı həmin o nəs perspektivi dəyərləndirək ki, baş versə bu kütləvilik ala bilər, kütləvi hal ala bilər qazilərimiz qarşısında və son sualım da elə bununla bağlıdır ki, nə etmək lazımdır? Bir də hakimiyyətə səsləniş, həm bir Qarabağ qazisi kimi, həm Milli Hərəkatçılar Birliyinin rəsmisi kimi. Buyurun, Aydın bəy. Deməli, bəy, bu məsələ doğrudan da ciddi məsələdir və bunu təsirənlə bəyat edəyim kimi 5-ci kolondur. 5-ci kolon bu məsələnin üzərində işləyir, bu narazılıqları yaradır və məqsədi görülür. Hakimiyyətə səsləniş yoxdur. Niyə? Çünki hakimiyyət dediyimiz qurumun başının üzərində İlham Əliyev var. İlham Əliyevə səsləniş ola bilər ki, cənab prezident, cənab Ali Başkomandan, sənin qazi yoldaşlarını təhqir edirlər. Cənab Ali Başkomandan, sənin qazi yoldaşlarını süründürməçiliklə məşğul olurlar. Sənin qazi yoldaşlarını intihar etməyə vadar edirlər. Bunların hamısı birbaşa İlham Əliyevə saygısızlıqdır. Bu dövlətin başçısına saygısızlıqdır. Çünki bu hakimiyyətin özü dəfələrlə söhbətlərimiz olub ayrı-ayrı yerlərdə. Yəni, dövlət ağlı ilə düşünə bilmir. Dövlət marağı ilə millətə baxa bilmir. Millətə dövlətin marağı ilə baxasın ki, o millət, o dövləti saxlasın. Bir səslənişdə ondan ibarətdir ki, rəsmi dövlət qurumları yaradılmalıdır ki, bu məsələlərə nəzarət eləsin, konkret cavabdə insanlar olsun. Konkret cavabdə. Birbaşa da onlara nəzarət eləməlidir prezident. Qazilik məsələsi zarafat məsələ deyil. Bu milləti ayaqda saxlayan bu qazilərdir. İstər müstəqillik uğrunda savaş aparmış qazilər, istər ərazi bütövlüyü uğrunda savaş aparmış qazilər, istər milli azadlıq uğrunda savaş aparmış qazilər bu milləti ayaqda tutanlardır. Bunu bölüb parçalayıb, hərəsinə bir ad qoyub
parçalayan o 5-ci kolon o anti-milli ünsürlərdir. Bu məziyyəti yaradan o anti-milli ünsürlərdir. Bu anti-milli ünsürlərin də əlində böyük səlahiyyətlər var. Bu səlahiyyətlərdən də onları təcrid edə biləcək tək adam Ali Başkomandandır. Buyursun, məsələ ilə məşğul olsun. Səssiz gəlmir, Ülfət Bey. Aydın Bey, təşəkkür edirəm. Mən düşünürəm ki, bu həm bir Qarabağ qazisinin çağırışıdır sizin timsalınızda, həm də cəmiyyətin bununla bağlı çağırışları var, səslənişləri var və tələbləri var. Elə bu yükü verilişimizin də mahiyyəti bir növ cəmiyyətin tələbi əsasında quruldu, yaradıldı və izləyicilərimizə təqdim etdi. Əziz izləyicilər, nəzərinə çatdırıram ki, proqramımızın qonağı Qarabağ qazisi Milli Hərəkatçılar Birliyi Yüksək Məclisinin sədri Aydın Şükür idi. Lütfən verilişimizi izləyənlər, verilişimizi bəyənin, paylaşın, abunə olun. Kanalımız artıq 100 minə yaxın, 1 milyona yaxınlaşır. Yəni inanılmaz. Ona görə bizə dəstək olun ki, bu Azərbaycanın media tarixində də böyük bir uğurdur. Sağ olun, sağlıqla qalın. Tanrı vətənimizi, Tanrı millətimizi qorusun. Qazilərimizə can sağlığı, şəhidlərimizin qarşısında bir daha baş əyirik. Sağ olun. Onlarla həmişə bir yerdəyik. Sağ olun. Sağ olun.